Salam, əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Əziz izləyicilər, gözəl qardaşlar, hər gün olduğu kimi bugün də sizlərlə bir yerdəyik, sizlərə gedən işlərlə bağlı və kəsilən qurbanlarla bağlı məlumat verəcəyik. Bildiyiniz kimi, əziz qardaşlar, deməli, xeyirxah insanlar bizim həyətimizdə qurbanlıq heyvanlar kəsdirilir və az təminatlı ailələrə verilməsi üçün bu gün də bizim həyətimizdə qurbanlıq heyvan kəsilir və bugünkü qurbanlıq heyvanımızı bizim Gürcüstanlı qardaşımız İfrat qardaş tərəfindən kəsdirilir. Həmişə olduğu kimi bu gün də bizim köməyimizə qaryağda kişi çatıbdır, heç bir təmənna olmadan. Qaryada kişi də bunu özünə bir boş bilir və bir vətəndaşlıq borcunu bir qismini vermiş kimi qəbul edir və qaryada kişi qeyd edir ki, hər an belə xeyirxah işlərdə, xeyirxah əməllərdə mən də öz əlimdən gələn köməyi əsir gəlmərəm. Qaryada kişi, xoş gəlmişsən, səfa gətirmişsən. Sağ ol, Allah bütün qurbanları qəbul eləsin. İfrat kişinin də kəsdiyi qurbanı Allah qəbul eləsin. Amin, inşallah. Biz də öz əlimizdən gələni heç vaxt əsirgəməyirik. İnşallah. Köməkliyimiz var, hamısını eləyərik. İnşallah. Əziz izləyicilər, onu da qeyd edim ki, İfrat qardaş Xəyəmkişinin evinə dəfələrlə maddi dəstək olubdur. Qardaşımızı qeyd edib ki, inşallah qurbanlıq heyvanımız kəsilib qutarandan sonra qısa bir müddətdə Rəsmiyə və İlhamə ananın evinin alınması və tikintisinə öz dəstəyimi göstərəcəm. Allah canın sağ etsin, ömrün uzun etsin. Sağ olsun, xeyirxah qardaşları. Allah o ifratında qazancın bol eləsin. Həməşə belə xeyirxah işlərə əl alsın. İnşallah, etsin. İnşallah. Allahın köməkliyi. Hə. Bismillah, Allah əkbər. Thank you.
Qoşuya danışmışsınız. Danışaq. Qoşuya. Söhbət edin də. Gözlər açıq nə küsürsən? Deməli, əziz izləyicilər, artıq heyvanımız gördüyünüz kimi hissələrə ayrılır. Bugünkü heyvanımızın əti görək neçə hissəyə ayrılır. Deməli, təxminən biz bugünkü heyvanımızın ətini 12 hissəyə ayıracaq Allahın köməkli ilə və az təminatlı ailələrə aparıb çatdıracaq. Deməli, əziz qardaşlar, dünən yox sırağa gün biz deməli, ət doğrayarkən kötükdən əziyyət çəkirdik. Mən qərara gəldim ki, gedən bazardan kötük alam və qəssəblərdən soruşdum. Bizim Əlyanlı, Bərdə rayonun Əlyanlı kəndindən xeyirxax əmimiz bildirdi ki, məndə satdıq kötük var. Getdik, deməli, kötüyün qiymətini razılaşdıq 40 manata. Və əmiyə qeyd etdim ki, əmi, yəni bu, biz bu işi xeyirxalq insanların göndərdiyi vəsaitlə qurbanlar kəsib, az təminatlı ailələrə aparıb veririk. Və əmi sağ olsun, bu sözü eşitdəndən sonra bu hal-hazırda qaryada kişi istifadə etdiyi kötükdən bizə heç bir təmənna olmadan onu pay verdi və əmi də öz dərin təşəkkürümü bildirdi xeyirxalq insanlara. Allah cəmi Azərbaycanın xeyirxalq insanlarını qorusun. Allah canlarını sağ etsin, ömürlərini uzun etsin. Amin. Amin inşallah. Deməli, əziz izləyicilər, mən bir məsələni də sizin nəzərinizə çatdırım. Deməli, bəzi insanlar var, bəzi ailələr var. Bax, neçə dəfədir ki, məsələn, qurbanlıq əti vermişəm. Və gəldikdən sonra mənə zəh vurub ki, niyə gəlib bizim həyəti çəkmirsən, niyə bizə ümumiyyətcə qurbanlıq əti gətirib vermirsən. Onun üçün də mən sonradan elə insanlar var ki, problem yaradır mənim üçün. Ki, niyə gəlib çəkilib çəkmirsən. Onun üçün də, yəni biz əgər biz burada 10 hissə və yaxud 12 hissəyə ayırırıqsa əti, siz çəkilişdə görürsünüzsə bu 8 qapıya verdi. O demək deyil ki, biz bu günləri ətin qalan hissəsini sən neynədik. Bax, elə insanlar var, məsələn, zəng eləyir, biz məcburuq ki, həmən hissəni çəkilişdən çıxardaq. Yəni, bir Allahımız şahiddir ki, burada yəni, bir qram, bir kilogram ət əyin-bəyin ola bilməz. Bu, hamısı yəni, az təminatlı ailələrə satdırılır. Yəni, qar yağda kişi, Rafiq qardaş da Allah şahididir. Yəni, təsdiqləyə bilər mənim sözümü. Allah qəbul eləsin. Allah İfrat qardaşına can sağ eləsin. Amin, inşallah. Qurbanı o kəstirir. Amin, inşallah. Mən həməşə də buradan payda çoxdur, aparmışam. Allah hamısına da Allah qəbul eləsin. Bu dəfə kimə lazımdır, az təminatlı ailələrə paylayarsınız. Allah sizə sağ olsun. Bu günlərim deməli, əziz qardaşlar, Rafiq ilə qaryadı kişi qərara gəlibdilər ki, bugün biz qurbanlıq ət aparmayacaq. Yəni, qardaşlar da öz qurbanlıq ətinin payını qeyd edir ki, başqa bir ailələrə çatdırırsınız. İnşallah, qismət olsa, sabah yenə biz qurbanlıq heyvan keçəcəyik Allahın köməkliyi ilə. Bildiyiniz kimi, təxminən bir həftə bundan qabaq bizim Rusiyada yaşayan Hacı Qabullu qardaşımız qurbanlıq heyvan kəsdirmişdi. Qardaşımız axşam bizdən əlaqə saxladı, qeyd etdi ki, sabah üçün, yəni sabah üçün iki heyvan, ola bilsin ki, iki heyvan kəsərik, ola bilsin bir heyvan. Allah qoysa. Və mən dünən çəkilişimdə qeyd etmişdim ki, bugünkü heyvanı Şəmkirli qardaş, mən sadəcə olaraq qardaşın ünvanını səhv dedim, qardaş Şəmkirli deyil, qardaş Gürcüstanlıdır. İfrat qardaşımız Gürcüstanlıdır. Allah canını sağ etsin, ömrün uzun etsin. Deməli, əziz izləyicilər, bax bu gördüyümüz meyvələr öz həyətimizin, öz bağımızın məhsullarıdır. Bugünlərin biz
məhsullardan öz əllərimizlə yığmışıq. Bugün aparıb, həmən bax gördüyümüz meyvələri rəsmi ananın balalarına inşallah çatdıracaq. Rəsmi ananın balaları da datsınlar təbiətin bu gözəl Allah Taala'nın bizə bəxş etdiyi neymətlərdən inşallah. Qoşu kötü narahat deyil ki. Yox. Çox əladır. Allah balasını saxlasın, ömrünü uzun eləsin. Amin. Həqiqətən də qonşu Allah and olsun bizim xeyirxah insanlar hər sahədə öz yaxşılıqlarını edirlər. Əsir gəlmirlər. Allah hamısının köməyində olsun. Amin inşallah. Hə. Amin inşallah. Allah hamısının canını sağ eləsin. Amin. Amin. Deməli əziz izləyicilər artıq biz deməli ətimizi tam doğradıq, qutardıq. İnşallah bu ətləri biz adiyyət üzrə çatdıracağıq. Deməli, əziz qardaşlar, sual verə bilərsiniz ki, bəs niyə bu ətlərin içində heyvanın ciyəri yoxdur? Biz hər dəfə, əziz qardaşlar, hər heyvan kəsiləndə ciyərini bir ailə üçün veririk, baş alayağın bir ailə üçün ki, onlar da istifadə etsinlər. İnşallah ciyarında, hanı ciyar qonşu? Ciyarında inşallah başqa bir aliyə verəcəyik. Yəni daha doğrusu hər heyvan kəsiləndə müəyyən aliyələr var. Zəng eləyib vərbaşdan deyirlər ki, bugünkü heyvanın ciyarını və yaxud baş ələyəğin bizim üçün. Bir, biz də dərhal həmən aliyə aparıb, həm ciyarı, həm baş ələyəği çatdırırıq. Bir daha Allah kəsilən qurbanlarımızı qəbul etsin. Nə niyyətlərimiz var, Allah qəbul etsin, yerinə yetirsin inşallah. Bəli, artıq əziz izləyicilər, bizim ətlərimiz salafanlandı, torbalandı. Hələ saat 8 tamam deyil, biz saat 6-dan bu işi həyata keçirdiyimiz üçün 8-ə qədər başa çatdırmışıq. Mən keçən dəfə də dedim, bu dəfə də deyirəm ki, biz bunu səhər saatlarında tezdən etməkdə məqsədimiz odur ki, bizim insanlar nahara rahat pişmişlərini pişirsinlər. Qaryada kişi, Allah bir daha canını sağ eləsin, ömrünü uzun eləsin, əlini qolunu ağrıtmasın. Allah bütün qurbanların hamısını qəbul eləsin, Allah İfrat qardaşına canını sağ eləsin, həmişə belə qurbanlar kəstirməyə can atsın. Elçən, sən də Allah canını sağ eləsin, biz də gələk bunun əziyyətini çəkək. Çox sağ ol, qonşu. Təmənnasız bunu, belə işləri mən görməyə həmişə hazıram. Deməli, əziz qardaşlar, mən də qaryada kişinin sözünə şərikəm. Hər zaman, hər dəqiqə, hər an biz hazırıq. Xeyirxah qardaşlarımızın, xeyirxah insanlarının fərqi yoxdur. Qurbanlıq olsun, fərqi yoxdur. Ərzaq məhsulları olsun. Yəni, kim istəsə ki, hansısa bir kasıb aləyə, hansısa bir yaxşılıq etsin, nəsə bir kömək etsin, biz 24 saat hazırıq ki, o insanın arzusunu, istəyini yerinə yetirək. Zəng edin, fikrinizi bildirin və qeyd edin ki, biz istəyirik ki, bu günləri, misal üçün, 100 manat hansısa bir aliyə yardım edək. Dərhal biz sizə qeyd edək, ünvan deyək ki, bax, belə bir alə var, həqiqətən də bu alənin ərzağamı, pulamı, ehtiyacı var və biz də o işi canla, başla həyata keçməyə hazırıq. Allah bir daha qəbul etsin kəsilən qurbanlarımızı. Amin. Deməli, əziz izləyicilər, biz artıq qurbanlarımızı paylamağa başlamışıq. Növbəti qurbanımız bu evə, Seyid evidir. Hökm əhbibi, bu günlərin bizim həyətimizdə Gürcüstanlı İfrat qardaşımız qurbanlıq kəstirdi və qeyd edib ki, az təminatlı alələr üçün verərsiniz. Biz də sizin evə də gətdik. Allah qəbul eləsin. Bunu kəstirən adama da Allah Taala uzun ömür, can sağlığı versin. Ürəyində narısı varsa Allah ona çatsın qadınlara. Amin inşallah. Amin inşallah. Seyid duası, səhər-səhər Seyid duası Allah xeyirxah insanlara. Allah o xeyirxah insanların hamısını min putaq eləsin. Qanadının altında saxlasın. Balalarından ürəyini açsın. Mən elə deyirəm. Həminki oğlanı da, səni də.
balalarından ürəyin açsın. Ən gözəl arzudur. Amin. Atalan alı büyüsün balalarınız. Mən elə deyirəm qədər. Oldu. Çox ən gözəl arzudur. Həyatda ən gözəl arzu balalarının sağlığını yaşamaqdır. Allah çok kismət eləsin. Seyid, Allah razı olsun. Sağ ol. Seyidin cəddi də bax həmin iki oğlanı da səni də qanadın altında saxlasın. Çox sağ ol. Həmişə belə xeyirxah işlər də eləsin. Çox sağ ol, var ol. Elə bu neçə yaşınız olsa Allah təala 100 yaş arzulayıram sizə. O 100 yaşınız olsa da bu gözəl xeyirxahlıq danışılacaq. İnşallah. Bu xeyirxahlığın əvəzində o göydəki Allah sizə verəcək. Mən elə deyirəm. İnşallah, inşallah. Sağ olun. Allah köməyiniz olsun. Deməli, əziz izləyicilər, biz növbəti qurbanımızı Sultan həkimin evinə gətirmişik. Sultan həkim bizim dağ adamıdır, məcburi köçkündür. Allah canı sağ etsin. Sultan əmi, bu günlərin bizim həyətimizdə Gürcüstanlı İfrat qardaş qurbanlıq heyvan kəsir və qardaş qeyd edib ki, qurbanlıq heyvanın ətindən kənd cəmaatına verin. Biz də sizin həyətə gətirdik bu günləri. Xahiş edirəm, bizim qurban ətini qəbul edəcək. Çox sağ olun, Allah qəbul eləsin. Çox sağ ol. Var ol, şirin alırma. Var ol. Deməli, növbəti qurbanımızı biz Gülayəb evi üçün gətirdik. Gülayəb, salam. Salam, qədəmə. Bu gün də bizim həyətimizdə qurbanlıq heyvan kəsilir. Bugünkü heyvanımızı Gürcüstanlı İfrat qardaşımız kəsdirir. Və xahiş edirəm, bizim qurbanlıq əti qəbul edəsiniz. Allah həmişə qurbanların qəbul eləsin, qadınların. Amin, inşallah. Allah yerdə qalan arzuları yerinə yetsin. Həmişə qurbanların qəbul eləsin Allah təala tərəfindən. Amin, amin. Çox sağ olun, dedi. Sağ ol, qadınlar, sağ ol. Allah. Hə, növbəti qurbanımızı biz Şöhrət qardaş üçün gətirdik. Şöhrət qardaş, bugün bizim həyətimizdə Gürcüstanlı İfrat qardaşımız qurbanlıq heyvan kəsdirir və qardaş qeyd edir ki, qurbanlıq heyvanın ətindən kənd cəmaatı üçün verilsin. Biz də sizin həyətə bugün gətirdik. Allah qəbul eləsin qardaş. Allah kimlə niyyət edib, Allah qəbul eləsin. Amin inşallah. Zəhmət olmaz hər hansı Şöhrət qardaşa qurbanlıq. Allah razı olsun. Çox sağ ol qardaş. Şöhrət qardaş. Sağ ol. Deməli, əziz izləyicilər, biz növbəti qurbanımızı bu həyətə verəcəyik. Bu həyətdə bir çəkiş aparmayacağıq. Onun üçün də... Deməli, növbəti əhdimizi bu günlərin biz bacımız üçün gətirdik. Bacı, sabahınız xeyir olsun. Bugün bacı bizim həyətimizdə qurbanlıq heyvan kəsdirilib qardaşımız tərəfindən və sizin də evə pay etdik qurbanlıq ətindən. Allah qurban kəsən, canını sağ eləsin, səndən belə Allah nə yolunda kəsdə qəbul eləsin. Çox sağ ol, bacı, çox sağ ol. Rafiq zəhmət olmasa. Sağ ol. Çox sağ ol, Allah, Allah qəbul eləsin, bacı. Sabahın xeyir, dursun nənə. Sabahın xeyir, Allah qəbul eləsin, Allah köməyiniz olsun. Çox sağ ol, çox sağ ol, dursun nənə. Bu günlərin bizim həyətimizdə Gürcüstanlı qardaşımız İfrat qardaş qurbanlıq heyvan kəsdirir və qardaş qeyd edib ki, qurbanlıq ətindən kəndin sakinlərinə verərsiniz. Biz də sizin ailəyə də gətirdik. Rafiq, zəhmət olmasa gətirin. Mənim xəstəyəm, yerə düşəmirəm. Narahat olma. Amin. Şirin ağızlı. Çox sağ ol. Deməli, əziz qardaşlar, biz növbəti qurban ətimizi bu günlərim hal-hazırda Azərbaycanın xeyirxalq insanlarının maddi dəstəyi ilə tikilən evin sahibi İlhamə anamız üçün gətirdiyi ustalarımız da hal-hazırda iş başındadır. Sabahınız xeyir olsun, usta. Necəsiz, nə var, nə yox? Nədər işlər? Allaha çox şükür, usta. Bəh, bəh, bəh. Valla, Əsəd ustanı gördüyü iş göz qabağındadır. Gözəl, super. Allah əlini qoluna alıbmasın. Naman, sabahın xeyir. Necəsən, nə var, nə yox? Rafiq, gəl zəhmət olmasa. İlhamə ana, bu gün də bizim həyətimizdə qurbanlıq heyvan kəsilir. Allah qəbul eləsin, nə niyyətə kəsilir. Amin. Bugünkü qurbanlıq heyvanımızı bizim Gürcüstanlı İfrat qardaş tərəfindən kəsdirilir. Və qardaşımız qeyd edib ki, şəxsən özü qeyd edib ki, İlhamə anamızın da həyətinə qurbanlıq ətindən aparasan. Və qardaş onu da qeyd edib ki, İlhamə anaya şəxsən mənim bu sözümü çatdır ki, bir həftə ərzində İlhamə ananın evinin tikintisi üçün maddi dəstək olacağım. Allah köməyində dursun, Allah üçün də yar olsun, cibini dolu eləsin, nə muradı var Allah yerinə etsin. Qurbanlıqdan nə niyyətə kəsibsə Allah qəbul eləsin. Amin, nə arzusu var Allah yerinə etsin. Amin inşallah. Niyamədin bala necədir? Baba, indi durur. Hə, gələndə inşallah bana maaf gətirəcəm Niyamədin balaya. Allah köməkləyir. Evdə vəziyyət nətərdir? Yaxşıdır. Ərzaqla bağlı, ustaların naxarı ilə bağlı. Hər şey var, hər şey. Qaydasında hər şey? Hər şey qaydasında. İnşallah günün ikinci yarısı olacağım həyətdə. Allah razı. Gedirəm qurbanlıq ətimizi payacağım və bəzi işlər var. Bankla bankı da gedəcəm. Sizə yəni pul da göndərdilər evimizin tikintisinə. Allah köməyində dursun. Kim kömək durur, Allah. Amin. Sadəcə kitabda olduğu üçün mən qeyd edə bilmirəm, yadımda deyil.
Yəqin ki, günün ikinci yarısı izləyicilərimizin hamısına hamısının dadına yetsin, cimin dolayırsın, arzusun yerinə yetsin. Nə muradlar var, Allah yerinə yetsin. Amin inşallah, amin inşallah. Ay usta, usta, nəsə kəsir, nəsə var materialla bağlı. Usta, materialla bağlı nəsə kəsir var. Tiri bilirəm. Yəni indi bir dəqiqə hal-hazırda sizə lazım olası nəsə var? Simetmi? Yəni simetimiz var. Kubikimiz var. Yəni tir alınmalıdır. Yəni tir alınmalıdır. Dünən dediniz Nurlana nə tapşırım eləsin? Onu bir dənə deyir. Nurlana deyim, o taxtalar var, o da ki. Onlar elə bir ayırsın, çıxartsın, üstə çönüb pozorunu çıxartsın ki, üstə işləyəndə gördülər, şalvandan altda qaldı. Deyimsən? Bir şey mənim özünə. Nə deyib? Deyib eləyirəm. Nurlan hanı? Nurlan. Bir dənə çağır Nurlan zəhmət olmasın. Arxadadır Nurlan. Bir dənə çağır zəhmət olmasın. İş görür də yəqin. Hə, orada arxada iş görür. Nurlan, usta nə deyib sağ qaqam? Oldu qadanam Nurlan. Da mən sağ arxını vurub gedirəm buranı. Nə lazımdır burada təşkil elə, mən də günün ikinci yarısı gələcəm. Oldu. Nurlan bura gəl, xahiş edirəm, bura gəl. Bax, o gündən izləyicilərimiz də yazıb şərh bölümündə. Xahiş edirəm bu günlərin bu itin yerini dəyiş. Kölgəyə gət. Bax, deyib baba bu gət bura, bu ağacın dibinə. Ha, kölgəyə bağla. Xahiş edirəm Nurlan. Oldu? Oldu. Deməli, əziz izləyicilər, növbəti qurbanımızı Gülşən bala üçün gətirdik. Xəyyam kişinin ailəsi üçün hal-hazırda gözləyirik. İnşallah qatmasınlar. Deyəsən yatıblar səhər-səhər olduğu üçün. Bacı, sabahın xeyir. Sabahın xeyir. Necəsiz, nə var, nə? Sağ olsun, nə tərsinə. Çox sağ ol, bacı. Yaxşı. Deməli, bəsən bacı, bugün də bizim həyətimizdə qurbanlıq heyvan kəsildi. Yəni, o qardaş ki, sizin evin tikintisinə dəfələrlə maddi dəstək olubdu. Gürcüstandan İfrat qardaşımız. Qardaş, sizə də qucaq doğrusu salamlar göndərdi. Çox sağ olsun, mən də onlara göndərirəm qardaşımı. Hə, qardaş qeyd etdi ki, inşallah xəyyam kişinin evinin kəsir işinə də dəstəyəm olacağam, köməyəm olacağam. Yəni, sezonumuz inşallah başlayır. Ona və ən faizli qurban, çox sağ olsun. Çox sağ ol, Allah razı olsun. Sizə və bu günlərim qardaşın kəstirdiyi qurbanlıq heyvanın ətindən sizə də pay etdik. Allah nə niyyətə verib qəbul eləsin, balasını sağlasın, başından töksün. Kim ki o xəyyama dəstək edir, Allahımsına kömək olsun, sən də içində qurban olun. Amin inşallah. Çox sağ ol. Bugün bacı, sizə bir dənə də əziyyət verəcəm. Əziyyət yox. Günün ikinci yarısı. Deməli, rəsmi ananın evinin alınması üçün qardaşlar bizə qürbətdən pul göndərib. Sadəcə olaraq bizdə limit olduğu üçün sizin ad familiyanızə vurulubdur. Yəni, sonra gedib bankdan pulu götürəndə xəyyəmçi və yaxud sizdə başqa bir fikir formalaşmasın ki, bu niyə pul mənim adıma gəldi və pulu erişən aldı. Sən onu açıqlayırsan ki, rəsmi ananın adına gəlir. Ay, yaşa. Yəni, bax, bu bəri başdan deyirəm ki, sonra subut kimi əlimizdə subut olsun. Olmadı. Ə, gedərəm, niyə getmirəm? Hə, yəni, bax, Rusiyadan qardaşımız rəsmiyə ananın evin alınması üçün pul göndəribdi. Sadəcə olaraq mənim limitim bitdiyi üçün sizin kartanı göndərmişəm, şəxsiyyət vəsqəsin. Qardaşımız sizin adınıza vurdu və bankdan gedib qol çəkib götürəcəksiniz. O pul rəsmiyə ananın evinin alınması üçündür. Oldu, oldu. Rəsmiyə ananın da tikilən evə sevinəm, İlham Əliyyədə. Allah hamısına kömək dursun o qardaşlara. Əlbəttə. Hamısının başından töksün, balasını saxlasın. Amin inşallah. Onlar kökülşəni xəyyamı ev elədi. Allah onları 100 yaşatsın, sən də içində qurban olun. Amin inşallah. Allah o bir balanı sizə gözü də oyuncaq versin. Sənkilərlə belə, sənin də Allah iki balanı yarışsın. Amin. Toyun görəsən, qurban olun. Amin. Xəyyamı da sən də 100 yaşa. Amin. Allah razı verəcək. Allah sana da dəyməsin, görmürəm bunu. Allah bu rafiqədə dəyməsin, buna da bir yaxşı nə bilmək. Oldu, çox sağ olun. Sağ olun, sağ olun. Deməli, əziz qardaşlar, əziz izləyicilər, artıq biz
rəsmi ananın həyətindəyik. Salam uşaqlar. Necəsiniz? Bax bu başqa məsələ. Gəl görün bura. Bax bu başqa məsələ, bu başqa məsələ. Televizorun xoduna zəhmət olmasa. Ehtiyat ol. İlyas. Nə olub başınadır? Gəl görün bura İlyas, gəl görün bunu. Alsa yeyə bilirsən. Ala görün, birini yeyə görün, nəsən yeyirsən. Yeyə görün, nəsən yeyirsən. Gide ye. Ay maşallah. Erik ne sen yiyebilirsin? Yaparım koyun olsun. Yaparım koyun olsun. Yaparım koyun olsun. Bak aşağıya görün burası. Zehmet olmasa. Necesin? Ne var ne yok? Ha, bak indi oldun güzel bir oğlan. Saçını hemşire tez tez taraşıktı. Yay aydı. Evet, demeli güzel kardeş. Bugünlerim bizim hayatımızda kurbanlı heyvan kestirilir. Gürcistanlı qardaşımız İfrat qardaş tərəfindən qardaş qeyd edir ki, rəsmi balanın övladları üçün də qurbanlıq ətdən verilsin. Qardaş onu da qeyd edir ki, İlyas balamızın evinin alınmasına mən də öz dəstəyimi göstərəcəm inşallah. Zəhmət olmasa bizim qurbanlıq ətimizi qəbul edəsiniz. Allah qəbul edəsiniz. Çox sağ ol, xoşunuzdur. Ana harada işlədi? Alağa gəlir. Hə, gələndə salam deyərsən, deyərsən Erşan gəlmişdi. Bizim şeirimiz var. Şeir var, şeir. Mahnı. Yox, şeiri də mahnı olmaz. Hı? Hə? Nə? Dədə var. Dədə, hə, buyur. Ata mahnısı böyük məmnuniyyətlə. Ata mahnısı da böyük məmnuniyyətlə. Buyur. Canım dədəm, gözüm dədəm, yüksək dədəm. Canım dədəm, gözüm dədəm. Ataların geyimi var, pəvatdan da filmlər. Ədlər... Həgiləgahım, didiləgahım, sən olmuşsan canım dədə. Bu həyatın hər yüzünü öyrədirsən canım dədə. Hə, mənim öyrədirsən. Canım dədəm, gözüm dədəm, yüksəkdəsən, qayım dədəm, canım dədəm. Ataların geyimi var, övladdan da filmlər. Hə, Allah bütün atalara can sağlığı versin, dünyasını dəyişənlərə rəhmət eləsin, Allah sizə də ömür versin, bu həyatı gözəl yaşayasınız inşallah. Oldu İlyas bala, ürəyin nə istəyir? Qaqaş, nə lazımdır, ürəyiniz nə istəyir? Oldu, çox sağ olun, şirin ağızla o meyvələr də qoyun soyuducuya, qoy, sərin qalsın və əti. Qurbanlıq ətimizdə qoyun soyuducuya. Oldu, çox sağ olun. Sağ olun. Allah razı olsun. Qabı gələn dəfə götürərik. Gələn dəfə gələndə inşallah sabah da gələcək də yəqin ki. Onu da götürərik. Heç nə, oldu, sağ olun. Deməli, əziz izləyicilər, biz yollandıq yenidən kəndimizə və günün ikinci yarısını gözləyəcəyik ki, qardaşlarımızın, xeyirxalq insanlarımızın göndərdiyi yardımları inşallah siz dəyərli insanların, izləyicilərin nəzərinə çatdıraq. İndi buradan yollanacaq 3 dənə banca, yəni müxtəlif bahlərdə və müxtəlif insanların adına göndərilən pul yardımlarını inşallah çıxardıqdan sonra biz gedib həyətimizdə hesabat verəcəyik siz dəyərli izləyicilərə və xeyirxalq insanların göndərdiyi maddi yardımları inşallah. Deməli, əziz izləyicilər, artıq biz həyətimizdəyik. Bayaq söz verdiyim kimi, bu günlərim, yəni indiyənə qədər qardaşlarımızın, xeyirxalq insanların göndərdiyi yardımları inşallah sizlərin nəzərinə çatdıracağıq. Deməli, əziz qardaşlar, əziz izləyicilər, dünəndən bugün rəsmi ananın evinin alınması üçün 2 nəfər şəxs maddi dəstək olubdu. Deməli, dünənlərim 20 manat Bakı şəhərindən Tural müəllim və bugün yenə Bakı şəhərindən
adını çəkilməsini istəməyən bir qardaşımız 30 manat pul yardım edirdi. Allah hər ki qardaşın canını sağ etsin, ömrün uzun etsin, rızasını bol etsin. Əziz izləyicilər, deməli mən qeyd etmişdim dünənki yox sırağanki çəkilişimizdəki rəsmi ananın evinin alınması üçün əlimizdə 14.122 manat pul vəsaiti var. Artıq həmən vəsaitin üstünə dünənki və bugünkü qardaşların göndərdiyi 20 üstəgəl 30, yəni 50 manatı biz gəldikdə bu da edir 14.122 manat pul. Üzr istəyirəm, 14.172 manat pul. Deməli, əziz qardaşlar, rəsmiyə ananın evinin alınması üçün bizim kəsir pulumuz 4828 manatdır. Təkrar edirəm, rəsmiyə ananın evinin alınması üçün bizim kəsir pulumuz 4828 manat pul kəsirimiz var. Deməli, adın çəkdiyim məbləğ olsa, biz 19.000 manatı tamamlayıb və rəsmiyə ananın övladlarını inşallah xeyirxah qardaşların aldığı mənzilə köçürəcəyik. Allah qardaşlarımızın canı sağ etsin, ömrünü uzun etsin. Deməli, əziz qardaşlar, bir nəfər şəxs, yəni bildiyiniz kimi bizim daimi izləyicimiz və bizə daimi maddi dəstək olan Rusiyanın Qazan şəhərində yaşayan Astaralı bacımız Nurpaşa doktora yenə maddi dəstək göndəribdi. Yəni 1700 rubl. Düzdür, Nurpaşa doktoru biz lentə ala bilmədi, kənardan çəkdi, ancaq həmən məbləği Nurpaşa doktora biz təqdim etdi və Nurpaşa doktorun səs yazısını isə bacımıza göndərdi, bacımıza öz təşəkkürünü bildirdi və bacımız yenə də qeyd etdi ki, həmişə olduğu kimi Nurpaşa doktorun maddi yardımı edəcəm. Allah bacımızın da canını sağ etsin, qazancın bol etsin inşallah. Deməli, əziz qardaşlar, gözəl insanlar, deməli, bugün rəsmiyə, özür istəyirəm, İlhamə ananın evinin tikintisi üçün bir nəfər şəxs, deməli, daimi izləyicimiz, daimi dəstək olan Neftçala rayonundan Xalif qardaşımız 20 manat pul vəsaiti göndərib. Bircə saniyə. Deməli, mən burada bir əzizləcilə bir yanlışlıq etdim. Bəli, heç bir yanlışlıq etmədim, tamamilə doğru dedim. Deməli, Xalid qardaş 20 manat pul yardımı göndərmişdi bizim hesab nömrəmizə, emanat aparatı vasitəsilə. Qardaşımız qeyd etmişdi ki, 20 manatı Niyaməddin qardaşımıza verərsən, özünə nə ehtiyacdır alar. Mən də buradan Xalid qardaşımıza onu deyirəm ki, Xalif qardaş, gözəl qardaş, Niyaməddin qardaşımızın, yəni mən getdim yanına, qardaşımızdan soruşdum, anasından soruşdum, baxdı ki, Neftçaladan Xalif qardaş 20 manat Niyaməddin balamız üçün yardım göndərdi və anası isə öz təşəkkürünü bildirdi və qeyd etdi ki, evimizdə hər bir ərzaq var, Niyaməddin də ki, yəni Allaha şükür, yəni yeməyi, içməyi qaydasındadır. Anası qeyd etdi ki, elə həmən vəsaiti də evimizin tikintisinə sərf edək. Bununla da, əziz qardaşlar, mən dünən də qeyd etdim ki, İlhamə ananın evinin tikintisinə 4000 rubl yardım gəlibdi. Və ondan qabaqki gün mən hesabat verəndə qeyd etmişdim ki, İlhamə ananın evinin tikintisi üçün əlimizdə 477 manat pul vəsaiti var. Həmən vəsaitin üstünə dünənki 4000 rublu gələndə, yəni 101 manatı, və bugünkü 20 manatda biz gəldik, bu da etdi 598 manat pul vəsaiti. Deməli, indi mən burada, əziz izləyicilər, sizlərlə yenə bir məsləhət edəcəm və mənə öz köməkliyinizi etməyinizi xahiş edəcəm. Şərh bölümündə öz fikrinizi bildirəsiniz. Biz dünən Əsəd usta ilə danışdıq, qeyd etdik ki, yəni görülən işin qiyməti ilə bağlı izləyicilərimiz də narazıdır və Əsəd ustamız bizə deməli 200 manat endirim etdi. Yəni evin çorna polunu, tirarasını, hörməsini 200 manat endirim etdi. Biz misal üçün Əsəd ustaya bildiyiniz kimi 500 manat pul vermişik, yəni zəhmət haqqısını və Əsəd usta qeyd etmiş ki, burdan belə qalan işə isə yəni evin çorna polun düzməsini və tirarasını hörəcək plus evin üstünə, yəni qarabatdaq tökülüb və yaxud torpaq tökülməsinə qədər Əsəd usta komandası ilə işləyəcək, biz ona 900 manat pul verəcəyik.
Və Əsəd ustadan biz qiymətin enməsini xahiş etdik, bildirdik ki, izləyicilərimiz tərəfindən də narazılıq var və Əsəd usta yenidən kvadrata vurdu. Yəni, bəzi ustalarla da biz həmən kvadratı və həmən qiyməti biz üz elədik və qardaşlar, ustalar da bildirdi ki, yəni qanunu kvadratının qiymətini Əsəd usta deyibdi. Ancaq ona baxmayaraq Əsəd usta yenə 200 manat endirmədi. Deməli, gözəl qardaşlar, biz İlhamə ananın evinin deməli indən belə tikindi tırharası və çornopolun düzülməsi və torpağın və yaxud batdağın tökülməsinə qədər Əsəd usta iştirak edəcək, biz ona 700 manat pul ödəyəcəyik. İndi mən sizlərdən bir məsləhət almaq istəyirəm, əziz qardaşlar. Bax, indi hal-hazırda İlhamə ananın evinin tikintisi üçün mən bayaq qeyd etdim ki, bizim əlimizdə deməli bizim əlimizdə 598 manat pul var. Demək olar ki, 600 manat. İndi sizlər əgər nə məsləhət bilirsiniz, biz 600 manatı Əsəd ustanın borcuna verək, gözləyək ki, qardaşlarımız yardım göndərsin, gedək, tir alaq evimizin üstünün batlağın və yaxud torpağın tökək, yoxsa gedək, tir alaq, Əsəd ustaya boşluq alaq. Baxın, bunu xahiş edirəm bu barədə. Şərh bölümündə mənə köməklik edəsiniz, mən də sizlərin fikrindən çoxluq təşkil edən fikirlərlə bu işi həyata keçirdim. Bir daha təkrar edirəm. Əlimizdə 598 manat pul var. Bizim də Əsəd usta əgər bu işi sona qədər, yəni tir arasın, üstə gələk, evin deməli çornopolunu düzüb torpağın və yaxud batdağın tökülməsi anına qədər bu işi də Əsəd usta həyata keçirsə, biz Əsəd ustaya 700 manat pul ödəyəcəyik. Əgər deməli, o pulu Əsəd ustaya ödəməsə, Əsəd ustaya boşluq qalsa, biz gedib, misal üçün, həmən vəsaitin üstünü düzəldib, tir alıb, evin, deməli, çornopolunu düzməliyik. İndi əgər sizlər, xeyirxah qardaşlar, məsləhət bilirsinizsə, ustanın borcunu verək, ustaya boşluq qalmayaq. Gözləyək, qardaşlar, yardım göndərəndən sonra gedib tirimizi alaq, batlağı və yaxud torpağı tökək. Yox, əgər istəsəniz ki, Əsəd ustanın pulunu verməyək, gedək, tirimizi alaq, çornopolun düzək, torpağı tökək. Bu barədə xahiş edirəm, şərh bölümündə öz fikrinizi bildirəsiniz. Əziz qardaşlar, dəyərli izləyicilər, mən bir məsələndə xahiş edirəm sizlərdən. Xahiş edirəm, xeyirxah qardaşlar, məni bu işdə tək boşlamayın. Mən son bu 2-3 gündə həddindən artıq narahatçılıq keçirirəm. Yəni, biraz İstər-istəməz həyəcan keçirdirəm, hiss edirəm ki, böyük bir yükün altına girmişəm, bunu mən dərk edirəm. Ancaq yenə də ümidimi itirmirəm, yenə də sizlərə arxayın olub, sizlərin yardımına ümid edirəm. Ümid edirəm ki, sizlər məni bu döyüş meydanında tək boşlamarsınız. Qeyrətli oğullar, qəhrəman oğullar, mən sizlərə xahiş edirəm, sizlərə müraciət edirəm. Məni bu işdə, bu yolda tək boşlamayın, çox-çox xahiş edirəm. Gücünüz çatan dəstəyi, gücünüz çatan maddi yardımı edin, bu işi də uğurla başa çatdıraq. Yəni, bu görülən işlər hər birimizin uğurumuzdur. Yəni, bu işə kimin əməyi olursa, kim bu işə maddi dəstək, mənəvi dəstək, fiziki dəstək göstərsə, yəni, bu iş hamımızındır. Tək, yəni, bir şəxsin və yaxud iki şəxsin işi deyil. Xahiş edirəm, gəlin bu işi də uğurla başa vurağın, bu işləri də uğurla görəyəm və kim olduğumuzu, bizim hansı işə, hansı gücə qadir olduğumuzu bir daha sübut eləyəm. Mən xeyirxah qardaş bacıların analarının, atalarının qarşısında baş əyirəm. Mən ümid edirəm ki, məni qardaşlarım, dostlarımız, xeyirxah insanlar bu yolda tək boşlamaz. Hər birinizi öpüb, hər birinizin qarşınızda baş əyirəm. Qeyrətli Azərbaycan xalqı.